Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələlər şöbəsinin müdiri Hökumət Aciyev Haciyev X sosial şəbəkə hesabında Forbes nəşrində məqaləsi dərc edilmiş Evelina Oçap adlı müəllifə müraciətlə cavab veribdir ki, Evelina Oçap, sizin Forbes nəşrindəki məqaləniz reallığı təhrif edir, birtərəflidir və Ermənistanın təbliğat dezinformasiya maşını tərəfindən istifadə olunur. Siz bir insan hüquqları müdafiəçisi kimi Ermənistan tərəfindən etnik təmizləməyə məruz qalmış Azərbaycanlıların hüquqları və acınacaqlı vəziyyəti ilə bağlı məsələni heç vaxt qaldırmamısınız. Hökumət Hacıyev qeyd edir ki, Azərbaycan Ermənistanın 30 il dağıdıcı hərbi işğalından əziyyət çəkib, Azərbaycanın mülkü əhalisi Ermənistanın min illər terrorunun qurbanı olub. Laçın yolu Ermənistan tərəfindən minələrin qanunsuz dövrəyəsi üçün istifadə edildi, amma siz bütün bunlara susqunluqla yanaşmısınız. Prezident köməkçisi bildirib ki, Ermənistan himayə etdiyi maryonet rejim Qara Qabaq bölgəsinin erməni sakinlərini girov saxlamaqdadır. İnsan hüquqlarının müdafiəçisi kimi Nəcib statusu neytral, siyasi manipulyasiyalardan uzaq, obyektivlik və ədalətli olmağı tələb edir. Təəssüf edirəm ki, sizin Forbes-dəki məqalənizdə bunları görmədim deyə çox net və çox gözəl və çox diplomatik bir ə, cavab vermiş olub. Forbes jurnalında, nüfuzlu Forbes jurnalında dərc edilən məqalədə yenə Azərbaycan ittiham edilir. Yenə erməni yalanlarını köçürüblər o məqaləyə, erməni ittihamlarını sanki bir erməni yazıb bu məqaləni. Sadəcə müəllifi ə, başqa millətdən olan ə jurnalistlər sanki bir arayka oturdublar orada deyiblər ki, bunları yaz, altına başqasının imzasını qoyacaq. Və təxminən belədir. Yəni Forbes kimi nüfuzlu bir jurnal özünə hörmət qoymadan və dəqiqləşdirmədən, Azərbaycanın rəsmi Bakının da mövqeyini öyrənmədən ittihamlar yağdırır ki, bu gün Azərbaycanda guya Qarabağ ərazisində yaşayan bir qrup ə əzizli ermənilər blokada şəraitindədillər və bu blokada şəraiti ermənilərin etnik təmizləməyə psixoloji olaraq məruz qoyulmasına hesablanıb. Güya hədəflərdən biri budur. Əslində isə biz heç bir blokada yaratmamışıq. Bayaq təqdim etdiyimiz görüntülər də bunun şahid sübut edir və bundan əlavə Azərbaycanın bəli açıq niyyəti var və bunu da heç kimdən gizlətmirik və bütün dünyaya da bəyan etmişik. Bu bizim daxili məsələmizdir. Biz Qarağaç ermənilərinin reintegrasiyasını həyata keçirməli və bu da olmalıdır yəni onlar ayrıca bir respublika qurub özləri üçün orada ayrıca şəkildə yaşaya bilməzlər.